23-cü ildə təhsil xərclərinə dövlət büdcəsi xərclərinin 11,9% yönəldilmişdir və dövlət büdcəsində 2022-ci ildə müqayisədə bu xərclər 2023-cü ildə 4 milyard 350 milyon manat təşkil etmişdir və yaxud əvvəlki ildə müqayisədə 420 milyon və yaxud 10,7% çox olmuşdur. Ümumiyyətlə, qeyd etmək istərdim ki, 2019-2023-cü illər üzrə təhsil xərclərimizə dövlət büdcəsindən təhsil xərclərimiz 1,9 dəfə artmışdır. Yəni, bu müddət ərzində, yəni təxminən 2 dəfəyə qədər artım baş vermişdir. Səhiyyə xərclərimiz, dövlət əsaslı vəsait qoyuluşu xərclərinin ayrılmış vəsait də daxil olmaqla dövlət büdcəsi xərclərinin 4,8% həcmində və yaxud 1 milyard 740 milyon manat məbləğində vəsait yönəldilmişdir. Son 5 ildə 2019-2023-cü illər üzrə həmin xərclərin mütləq ifadədə həcmi 2 dəfə qədər artmışdır. Onu da qeyd etmək istərdim ki, səhiyyə xərclərinə ayrılmış vəsait hesabına ölkədə icbari tibbi sığortanın tətbiqi üçün 1 milyard 264 milyon manat və yaxud səhiyyə xərclərinin 73,4% həcmində vəsait yönəldilmişdir. Həmin vəsait hesabına bir sıra xroniki xəstəliklərlə qarşı müalicənin və profilaktikasının maliyyə təminatı üçün də vəsaitlər ayrılmışdır.